övladlarımı oxutmaq olub. Bax, bu bir qızımı, bir oğlumu oxutmuşam. Allah'a şükür, onlar öz yaxşı da savadlı uşaqlardır. Bütün balalar Allah kömək olsun, mənim balalarım da. Bax, bu mənim ikinci arzum. Valla qalan ən böyük arzularım bu olub. Qalan bu burslar elə belə həyatda olan şeylərdir. Bir günlük, 5 günlük, nə bilim belə. Şükür ilahine məsləhətinə ki, mən həmişə Allah mənə istədiklərimi verib. Çünki mən Allahın xoşuna gəlməyən iş eləməmişəm bu dünyada. İnan əllimə. Allahın xoşuna gəlməyən bir hərəkət eləməmişəm. Pis hərəkətmi, süfrəmi halalı olub, atam kimi. Ona görə də min şükür bu günə. Nə arzuya çatmışam, Allahın izinə çatmışam. Baxın, dediniz ki, müxtəlif vəzifələrdə çalışmısınız. Ruhunuza yaxın, daha yaxın hansı vəzifə olub çalışdığınız? Vəzifə belə deməzdim. Mənim ən çox sevdiyim şey, yəni o vəzifədir bəlkə. Əslində hər bir insanın özünün vəzifəsidir. İnsanlara yaxşılıq eləmək. İnanma, bəlkə kiməsə biraz qəribə gələr, insanlara yaxşılıq eləyəndə mən elə bir ki, ruhan gəlirəm. Bu mənim birinci vəzifə. İkinci və o biri vəzifələr elə ikinci dərəcəli. Bir də təbii ki, bu yazı pozuna məşğul olmaq. Bir də içim doldu, bir yazı yazıram. Elə bir ki, kiməsə xidmət edirəm. Bax, bu da mənim ikinci vəzifəm kimsə. Bəs olubmu ki, yazmısınız, ürəyiniz dediyiniz kimi dolu olub, o yazmaq istəmişsiniz, yazmısınız, sonra da yazdıqlarınıza görə ona sərf elədiyiniz enerji, heyfiniz gəlib. Yəni yazınızdan narazı qalmısınız. Valla o yazını yadımda yoxdur, ancaq mən 100 dəfə ölçürəm, bir dəfə biçirəm. Yəni bu yazına mən elə vaxt olub ki, qoydayım sizə, elə vaxt olub ki, mən bir şeiri yazmışam, o şeiri sizə deyəcəm, iki qəlbin pıçıltılarıdır. Sözü tapa bilməmişəm, onu atmışam bir, özüm məcbur eləməmişəm. Və 6-7 aydan sonra o söz gəlib düşüb ora, şeiri bitib. Bax, o sözə, o şeiri deyim, o payız açan çiçəklərdə o söz idi, gəlib düşüb ora. O kitabın adına da düşüb. O günlər də bir yuxuydu yozulmaz. Tanrı yazan yazıydı bu pozulmaz. Şeir dayandı, tapa bilmədim sözü, inanın. 6-7 aydan sonra gəlib düşdü ki, payız açan çiçəklərdə toz olmaz. Gələ bilsən, baharıma dönərdim. Baxın, necə gəldi o, ardın necə tapdınız? Məndən asıl olmuyor o. Heç nələ oturub bir gün şeirə bax, birdən o söz gəldi. Yəni, şairlər deyirlər, üzr istəyirəm, yazarlar deyirlər, Allaha yaxın adamdayım. Allah göndərirdi. Ümumiyyətlə, yaxşı adamlar hamısı Allaha yaxın adam. Təkcə yazarlar yox. Şeirin, müəllimə, şeirin hər bir şeirdə bir söz o ürəyə yatan yoxdursa, o şeir deyil. O ürəyə yatan söz bilirsin nədir? Bu xörəyi bişirirsiniz deyil, duz atmayanda nətər olurlar. Bax, o söz, o dadlı söz, o söz o şeirdə olmasa, o şeirin dadı olmur. O duzdur, söz duzdur. Bəzən insan sözü ifadə edə bilmir müəllimə. İnan. Allah bütün ölənlərə rəhmət etsin. Mənim anam rəhmətə gedəndə mən gözəlliyə, nə bilim, kimə sevgi şeirlər yazmışam, nə bilim, dünyaya aid şeirlər yazmışam. Amma anam rəhmətə gedəndə mən yaza bilmirdim. Gəlirdi söz, boğurdum, o içimdəki o sözü, ağrını ifadə edə bilmirdim sözlə. 10 ildən sonra anama yazdığım şeir gəlib düşdü, kitaba da düşdü. 10 ildən sonra qeyri-adi bir şeir oldu. Gümüşü saçlarım başımdan baxır. Dönüb uşaqlığım yaşımdan baxır. Analı bir dünyam gözümdən axır, asıb kipriyimdən qara ağlayır. Bu şeirdə belə bir ifadə var. Susuz bağçaların çayı olmaz. Balalar ananın ətrindən doymaz. İçimdə bir boşluq zar-zar ağlayır. Yəni o istəmirəm kövrətəm sizi. İstəsən də yaza bilmirsən, amma o özü Allah sənə diktə eləyir, ya ruh sənə diktə edir, oturub yazırsın. Bəzən olur ki, bu özəlliklə də yaradıcı insanlarda daha çox rast gəlinən bir hal olur. Hansısa bir qoxum, hansısa bir dad
İnsan sanki ötən illərə, keçmişə götürür, aparır. Uşaqlıq illərinə, o qayğısız illərə aparır. Bugün bəlkə sizdə də hələ də xatırladığınız bir dad var, bir qoxu var. Elə bir hiss yaranırmı nə vaxtsa ki, anidən bir qoxu gəldi, sizi keçmişə apardı və yaxud da ki, bir xörək yediniz, bu sizi keçmişə, o dediniz, analı, atalı illərinizə qaytardı. Belə bir hallar yaşanırmı? Çox sağ ol, bu mənim yanıma bizimlə düşdü. Bəlkə də çox bir örnək olacaq bir şeydir o, yəni Allah sizə razı olsun. Bir gün mənə anam dedi ki, avala bu cücələri, bu tərlan quşu deyirlər, ley, o aparır. Yiyir də bir bax gör neymişsə. Mən də səhər-səhər işə gedəndə çox bir, onda biraz cavan idi o da, yəni bir çox kövrəkli yazı idi içimizdə. Götürdüm tüfəngiyi, gördüm ki, qırğı quşu oturub əncir ağacında. Attım onu, düşdü, dedim, ana vurdum. Ana demir, biz anamıza bibi deyir. O da yetim yetişir saxlayıb ki, müharibə illərində atamıza. Ona görə bibi deyir. Vurdum neysə, çıxdım getdim işə. Mənim yardım gördüm ki, anam oturub divarın dibində, belə. Yığılıb evin divarı dibində oturub. Dedim, ay benim, nə olur sənə ana? Dedi ki, ay ona, mən çox böyük günah görmüşüm. Dedim, nə olur? Dedi ki, sən demə, quşları, cücələri ley yox, saxsağan aparırmış. Mən günahçıymış, sənə quşu vurdurmuşam. Bax, o quşun bir orada yuvası var. Onların biri cüt olunmuş. Biri gəlib oturub burada tənhadır. Baxır yuvaya, yəni mən anam onu tamaşa edib. O qədər arvad kövrəlmişdi ki, inanmışım, 3 gün özümə gəlmədi. Bax, bu mənim biraz o kövrə edeyim, birə yarıdan xatirə də olsa, bu mənim yadımdan çıxmır. Ona görə də həmişə düşünmək lazım. Heç kəsin yuvasını uçurtmaq, dağıtmaq olmaz. Mənim tövsiyəm budur. Hal-hazırda bizi yəqin ki, yox, dəqiq bilirəm ki, gənc yazarlarımız, gənclər var ki, izləyirlər. Həm mətbuat işçilərimiz var, bizi izləyirlər. Həm gənc yazarlara, eyni zamanda mətbuatda çalışan gənc mətbuat işçilərinə sizin tövsiyəniz nə olardı? Yəni, uzun illər bu işdə çalışmış bir insan kimi. Bizim Ədəbi Ulduzlar Məclisində, Murad Burca Çaylanın Ədəbi Ulduzlar Məclisində gənc şairlərimiz var, çox istedadlıdır. Həqiqətən də Qəzal xanım var. Mən adlarını çəkmək istəmirəm, ola bilər birinin adını çəkmərəm, sonra incəyərlər. Hamısı gözəl istedadlıdır, bacarıqlıdır. Oxuyursan şeirlərin düşüncə təri var, dərin qatlara girə bilirlər hərdən. Mənim tövsiyəm onlara odur ki, biraz özlərindən çox razı olmasınlar. O mənada ki, özlərindən razılıq onlara arxayınçılıq verə bilər. Amma mən inanıram ki, onlar gələcəkdə həqiqətən də tanınmış yazarlar olacaqlar. Birinci tövsiyəm odur. İkinci tövsiyəm də vətənpərvər ruhda şeirlər yazsınlar. Bizim uşaqlarımıza çox lazımdır. Mən şəhidlər haqqında, Azərbaycan əskəri haqqında poema yazmışam. Çıxış eləmişəm televizorlarda da. Mənim o şəhidlər şeirim hətta 10-cu sinifin Rus metodika dərsində düşüb, Rus dilində. Yəni deməyim odur ki, təvazökar olsunlar, ancaq bədii ədəbiyyat çox oxusunlar, şeir yox. Bədii ədəbiyyat oxumalıdırlar ki, oradan mənbə götürsünlər. Və bir də ustadlara, böyüklərin sözünə qulaq assınlar. Böyüklərin sözünə qulaq assınlar, həmişə qalib gəliblər, oduqlar. Baxın, hal-hazırda sizin yaradıcılığınızda, şeirlərinizdə daha doğrusu mövzu hansı istiqamətdə gedir? Nə mövzuda şeirlər yazırsınız? Mənim işim sevməkdir, sevgi haqqında yazıram. Həqiqətən mənə məhəbbət şairi deyirlər. Həqiqətən mənim yolum odur.